Cırtdan oğlanın nağılı. Biri var idi, biri yox idi. Bir kasıb odunçu var idi. Odunçu və arvadının pulu yox idi ki, uşaqlarını doyunca yedizdirsinlər. Bu səbəbdən də onlar qərara gəldilər ki, uşaqları meşənin ən uzaq və dərin yerinə aparıb azdırsınlar. Uşaqlardan ən kiçiyi olan Cırtdan oğlan valideynlərin öz aralarında nədən danışdıqlarını eşitdi. Cırtdan oğlan özü ilə iri çörək parçası götürərək meşəyə getdi. O yol boyu çörək qırıntılarını qoparıb yerə atırdı. Meşədə valideynlər yavaş-yavaş uşaqlardan geri qaldılar və evə qayıtdılar. Amma Cırtdan oğlan yerə tulladığı çörək qırıntılarının köməyi ilə yolu tapa bilərdi. Əfsus ki, onun bu niyyətindən heç nə çıxmadı. Quşlar bütün çörək qırıntılarını bircə-bircə dənləmişdilər. Hava qaralmağa başladı. Cırtdan oğlan uzaqdan alov gördü. O və qardaşları həmin yerə yönəldilər. Meşədəki cığır onları gözəl bir evə gətirib çıxartdı. Onları qarşılamağa xeyirxah bir qadın çıxdı. Qadın uşaqları evə dəvət etdi və onları doyunca yedizdirdi. Və birdən evin sahibi olan nəhəng və amansız adam yiyən peyda oldu. O, uşaqları zirzəmiyə salıb qapısını örtdü ki, birazdan onları yesin. Amma nəhəngin arvadı onun üçün ləzzətli və doyumlu axşam yeməyi hazırladığından adam yiyən qərara gəldi ki, uşaqları sonra yiyər. Nəhəng yemək yediyi müddətdə uşaqlar sakitcə zirzəmidən çıxıb qaçdılar. Nəhəng biləndə ki, uşaqlar qaçıblar, tez onları təqib etməyə başladı. O, sehirli çəkmələrini geyindi. Onun hər bir addımı 9 kilometrə bərabərdi. Amma tezliklə nəhəng yoruldu və dincəlmək istədi. O, ağacın altında uzanıb xoruldamağa başladı. Cırtdan oğlan sakitcə yatmış nəhəngə yaxınlaşdı və onun çəkmələrini dartıb çıxartdı. O, çəkmələri geyib kralın qəsrinə qaçdı ki, qarovulçuları çağırsın. Qarovulçular nəhəngi tutdular. Cırtdan oğlan və qardaşlarına isə mükafat olaraq bir kisə qızıl pul verdilər. Onlar evə, valideynlərinin yanına qayıtdılar. Bu pullar isə onlara bütün ömürləri boyu yaxşı yaşamağa kifayət edərdi. Nağılın sonu.